Salam Kanal 13 izleyicileri, 2022 yılı, belki 2022 yıl geldi ve ilk videosuyla karşınızda hala hazırda Sahil Metrosu, metro stansiyası önünde izdiham hüküm sürür her yıl olduğu gibi. Ama bu yılın diğer illerden farkı odur ki, bu yıl avtobuslar gördüğünüz gibi getirirler. Çünkü metroya girmen mümkün olmuyor. Burada biz Uşak Kalyeskası'nı görürük. Hala hazırda ciddi bir izdiham var burada. Burada temizlik işçilerini görürük, eziyetimizi çekirler, sağ olsunlar. Bazı gençler ise el atırlar süpürgelere, özlerini apara bilmeyenler var. Ağzında büyük bir izdiham var, büyük bir izdiham. Birçokları körpəli, az yaşlı uşağına geldiği için az yaşlı uşağına gelenler ciddi əziyyət çekirlər burada. Siz de yayınımızı paylaşarak daha çok insanın haberdar olması için videonu paylaşın. Kanal 13 yayınlarına abone olun. İlk haberlerden haberdar olmak için, ülkede baş veren ilk haberlerden haberdar olmak için. Hal hazırda polis əməkdaşları yol açmaya çalışırlar. Avtobusun yolunu görürsünüz. Yol patrol xidməti əməkdaşları burada xidmətlərini davam etdirirlər. Burada az yaşlıları görürük, az yaşlı uşaqları görürük burada. Ehtimal var ki, hələ bir saate yaxın bu izdiham devam eləsin. Çünkü həddindən çox insan bugün gəlib. Belki de deyərdim, biz hər il ənənəvi üzrə buradan reportaj hazırlayırıq, ama bu il daha çox insan var. Bəzi vətəndaşlar keçirilən sorğular zamanı yeni ili qeyd etməyəcəklərini bildirirdilər. Bəzi vətəndaşlar bəli keçirilən sorğular zamanı yeni ili qeyd etməyəcəklərini bildirirdilər. Ama lakin bax, gördüyümüz reallıq budur ki, yani burada o atalar demişken iğne atsan yere düşmez. Elə bir büyük izdiham var. En təsirli isə burada az yaşlı uşaqların olmasıdır bu izdihamda. Hatta burada bak, ağaca çıkanlar var. Bəli, gənclər bu formada eğlenirler. Bakı Nəqliyyat Agentliyinin lövhələrinin üzerinde kalkıp bir-birini qar edirlər. Avropa ölkələrində izlədiyimiz yeni şənlikləri formasında keçir. Gördüyünüz kimi insanlar yüksək əhval-ruhiyyədədirlər, şəndilər, əylənirlər. Kimi ailə üzvləri ilə gəlib, kimi dostları ilə gəlib. Böyük bir insan izdihamı müşahidə olunur. Hamı vaxt əylənir burada. Sanki Bakıda yox, hər hansı bir Avropa şəhərindəyik, Avropa ölkəsindəyik. Bəli, bura Bakıdır. Tarixlərimiz 2022-ci il. Yanvar ayının birini gösterir. Burası Sahil Metrosu'nun önüdür. Kanalımızı izlemeye devam edin. Videolarımızın devamı olacak.